bugün Ümüşlü rayon mərkəzi xəstəxanası haqqında reportaj hazırlayırıq. Hal-hazırda rayon mərkəzindəyik. Rayon vətəndaşlarının sorğu keçirəcəyik. Salam əleyküm. Hər vaxtınız xeyir olsun. Özünüzü təqdim edin. Mən Azad Şahmarov, İmişli vətəndaşı. Biz Azərbaycan Real Xəbərlərin proqramındanıq. Hoş geldiniz. Hal-hazırda biz rayonda səhiyyəsi ilə bağlı reportaj hazırlayırıq. Öz fikirlərinizi deyə bilərsinizmi rayon səhiyyəsi barəsində? Vallahi rayon səhiyyəsində eşitmişik belə mərkəzi xəstəxanaya Azər həkim Kazımov gəlib həkimimiz. Vallahi eşitdiyimizə görə gözəldir, gözəl işlər aparır, millət də razıdır, rayonumuz cəmat razıdır, qəbul pulsuzdur, bütün otaqlarda kameralar var, gedişat da yaxşıdır, hələ ki razılıq birdir, bizim də razılığımız var, hələ ki yaxşı sədalarını eşidirik. Cəmlə İbrahimova, Cəmlə. Mən elə bir xəstəxana bilmişim, rayon mərkəzi xəstəxanasından təzə sistem yaxşıdır, baş həkimimizdən də razıyıq. Ona yaxşı gözəl işlər gedir, kameralar qurulub, ondan sonra hər bir şəraitdir, ondan sonra təzə texnikalardır, sistemlərdir. Bütün xəstələrin hamısına maraqlanır. Mənim yoldaşım da dializ xəstəsi o xəstəxananın özündə. Özümdəki hal-hazırda şəhət bacısıyam. Allah ilə izi rəhmət eləsin. Bütün hər şeylər yaxşıdır. Gəlib dializ xəstələrini də yoxlayıbdır özü. Deyib nə problemimiz olsa, məsəl üçün, deyərsiniz. İndi o gələndən o sonra xəstələrin dərmanları da vaxtı-vaxtında verilir. Hamısı çox gözəl. Çox gözəldir. Hamısı həkimdən də ki, razıyıq. Hələ yaxşı olar ki, yaxşı gözəl həkimlər də gələ, təzə həkimlər. Yaxşı həkimlər gəlsin, ondan sonra nətər deyir, yaxşı tomografiya zad gətirsin. Hər bir şey olsun ki, rayonda cəmat ora-bura gedə bilmir. Kasıbı var, küsubu var, heç ara çıxa bilmir. Ona görə də gəlsin, lap gözəldir. Razıyıq həkim. Salam Məlüküm, hər vaxtınız xeyir olsun. Özünüzü təqdim edin. Məhmədli Sənəm Yunus qızı, İmişli rayon Uşaq Musiqi Məktəbinin müəllimi. Biz də Azərbaycan Real Xəbərlər kanalındanıq. Hal-hazırda rayon səhiyyəsi haqqında reportaj hazırlayırıq. İstərdik siz öz fikirlərinizi səhiyyə haqqında bildirərdiniz. Təzə bizə bilirsiniz ki, səhiyyənin müdürü gəlib, Azər həkim. Ancaq onun belə tanışlığım yoxdur, ancaq eşitdiyimə görə insanlara yaxşı xidmət var, kameralar məsəl üçün qoşulub bütün otaqlara, yaxşı orada sanitar xidməti güclüdür, soru nə deyə bilərəm. Yəni, bəzən insanlar hörmət edirdi həkimləri, indi o hörmət yoxdur, pulsuz. Şəffaflıq qorunur, saxlanır. İndi yenidir də, yeniyə uğurlar arzulamaq lazımdır ki, daha da gözəl olsun, yaxşı işləsin. Hal-hazırda biz indi rayon mərkəzi xəstəxanasının həyətindəyik. Biz bu görülən işləri, müsahibədən sonra görülən işləri öz gözlərimizdən görmək üçün mərkəzi xəstəxananın həyətinə daxil oluruq. Gördüyümüz kimi görürsük ki, hamısı bu kartla olan sistemin, yəni buraxılış məntəqəsidir bura. Kameralardan istifadə olunubdur. Mərkəzi xəstəxanasının həyətində də kamera sistemləri quraşdırılıbdır. Kamera sistemləri quraşdırılıb.
Həkim, salamünaleyküm, hər vaxtın xeyir olsun. Özünüzü təqdim edin, xoş. Deymişli rayon Səhiyyənin Təşkili Şöbəsinin müdürü Şahin Əliyev. Həkim, biz Azərbaycan Real Xəbərlərinin komandası olaraq bugünləri rayon xəstəxanası haqqında çəkiliş yaparıq, reportajlar hazırlayırıq. Son durum necədir rayon xəstəxanasının? Hal-hazır ki durumda İmişli rayon mərkəzi xəstəxanasının publik hüquqi şəxsi yeni direktoru təyin olunub Azər Kazımov. Noyabr ayından bugünə qədər İmişli mərkəzi rayon xəstəxanası əhalinin sağlamlığına, qorunmasına təminat verir. Xəstəxana ərazisində şumlanıb 1300 ədəd yeni ağac əkilib. İşçilərin nizam-intizam qaydalarından işə gəlməsi üçün elektron tabel sisteminə keçirilib. Xəstəxanaya müraciət edən vətəndaşların və xəstələrin rahat gəliş-gedişini təmin etmək, onlara yerindəcə tibbi xidmət göstərmək üçün anket otaqlarının sayı artırılıb, yeni işçi qüvvələri təyin edilib və xidmət göstərilir. Xəstəxana tam kameralaşdırılıb. Xəstələrin normal qəbulu üçün ixtisaslaşmış həkimlərlə təmin olunub. Hal-hazırki durumda bizim ixtisaslaşmış həkim həkimlərə tələbatımız böyükdür. Hal-hazırda hər şey nizam-intizam qaydalarına uyğun olaraq davam etdirilir. Xəstəxana tam icbari sığorta sisteminə keçirilib. Xəstələr anket otağından anketlərini götürürlər və müraciət etdikləri həkimə ixtisaslaşmış tibbi xidmət göstərilir. Əgər o xidmətlər bizim xəstəxananın gücü daxilində deyilsə, yoğunlaşdırılmış şəkildə mərkəzə Bakı şəhərinə göndərilir. Hal-hazırda biz dializ otağındayıq. İndi buradakılara da Allahdan şəfa diləyirik. Yastığınız yüngül olsun. Müayinə necə aparılır hal-hazırda sizə? Necə? Yaxşıdır. Sağ olun, bana xoş gəlibsiniz. Yaxşıdır, elə bir problemimiz yoxdur, narahatlığımız yoxdur. Həkimlər tərəfindən sizə hər bir tibbi yardım göstərilir də? Bəli, dövlət dərmanlarımızı verir, həkimlər də bu yerli bu həkimlərimiz də, yəni şöbənin bizə aid olan həkimlər də qulluğumuzda, sağ olsunlar. Yastığınız yüngül olsun. Özünüzü təqdim edin. Aslanım Mahir, inşallah olun. Burada sizə necə baxırlar aksaqlar? Bizə yaxşı baxırlar, vaxtı-vaxtında dərmanlarımızı gətirir, verir. İlahə xanım da həkimimiz aparata qoşur, yanımızda durur, qoymur ki, iqrağa çıxmır ki, birdən bir hadisəzad baş verir. Hamımız razı yuğurlar. Hər kisinə, Mələk xanımdan da, ondan da, Fərhat doktordan da. Hamısı xəstələrin qayğısına qalır. Əliyev rəhlə. Laf razı yox. Sağ olun, sağ olun. Razı yox. Biz, Allah köməkləri olsun. Hər bir cəhətdən təmir edirlər. Sağlamlığımızla, ondan sonra hər bir şeydə qaydasında.